Tamamıyla bitki terkibli Dulce Detox, karaciğerinizin etibarlı müdafiyesini təmin edir. Gümrahlıq hissini artırır və bədəninizdəki şişkinliyi azaldır. Ətraflı məlumat üçün apteklərə, sifariş üçün 012 929 nömrəsinə zəng edin. Üstəlik, ünvanınıza qədər pulsuz çatdırılma. Gözüm onu her yerde gezir. Bazen öldüğünü yadımdan çıkartırım. Ben öyle gelir ki indi kapını açıp içeri gireceğim. Bizim bundan barışmaktan başka çaremiz yok. Thank you.
Mənim işim var, gedim. Get işindən aşıl. Heç nə olmadı. Nə olub, hə? Sən də mənim kimi bekarçılıqdan havalanıb öz-özünə danışırsan, deyəsən. Yox, sən neynirsən burada? Keçəyləş. Heç bilirəm ki, neynirəm burada. Heç sözümü də bilmirəm. Şəfqə tək qalmasın deyə gedib qalmışam orada. Nə qədər bir-birimizin sifətinə bax. Evdə də olanda qıcıqlanıram, elə bil ki, hamın sifətindən tökülür ki, ged özünə bir iş tap, bəlkə səni dırdırından canımız qutaram. Ya, həyata, nə danışsan, heç kim elə fikirləşməz. Bilirəm, indi fikirləşməsə də mən özüm pis olurum. Bir iş tapa bilsəydim. Əgər belə işləmək istəyirsənsə, gəl burada bir iş verək, işlə. Lap istəsən, istehsalata nəzarət edə bilərsən. Yox, mən elə şey bacarmıram. Savadsız adamım. Bəs nə iş istəyirsən? Bəs ki, gəlin burada santexnik olun. Ya... Yox, mümkün deyil. Mən buna heç razı ola bilmərəm. Gəlsin. Yediğin yeməklər burnundan gəlsin. Düzdür. Onda biraz insaf olsaydı, heç olmasa əlavə yemək istəməzdi. Düzdür. Onun məndən əvvəldən problemi vardı ki, mən bilirdim o belə eləyəcək. Düzdür. Adama deyərlər ki, sən ağzın dad bilirdi nədir? Sən ağzın dad axtarır, sən daddan anlayışın yoxdur. Adama deyərlər deyəndə ki, niyə demirəm? Mən onu indi elə yıxıb sürüyəcəm, ki, mən onu elə yıxıb sürüyəcəm. O da düzdür. Həh, gedək. Şeydir. Tomris xanımı biraz şeydir, özünü pis hiss eləyir məlum məsələyə görə. Hə. Gör nə deyirəm, sənə dedim də boş ver geçsin. Yaxşı, onda gör nə deyirəm. Mən gedirəm, sən də axırda hamı çıxandan sonra toplara bax da, heç nə qalmasın, yaxşı? Narahat olma, mən özüm yoxlayaram onun üçün. Yaxşı. Mən baxacağım. Buna nəyə gülürsən, nə oldu? Bax, İkinqə. Bax, görsən? Görsən, haq deyir də, haq öz sözün deyir, xeyri yoxdur. Bax. Bütün tanınmış kuynarlar mənim tərəfimdədir. Bax, görsən? Görsən, neyləmişəm? O dequstator var, ha. Onu duyla çağırmışam. Gəlsin kör gözlərlə görsün ki, mən o yeməkləri necə əziyyətlə pişirirəm. Görəm, bəlkə yazmasaydın daha yaxşı olardı. Birdən nəsə pis bir şey olar. Pis? Qoy, nə olur bugün olsun. Pis həmə varsa olsun, qutarsın İlkin, qutarsın. O da düzdür. Ay, çox sağ ol. Niyə belə əziyyət çəkirsən? Əziyyət deyil. Sənə xidmət eləməkdən zövq alıram. Mən də sənin varlığından zövq alıram. Doğru, hə? Çox elə sözlər deyib,
Beni işitme ya. Sonra özünden çıkarım. Kulağa as. Sen parmakların kızılıymış. Hesabat ne tez kurtardın? Ay babam sen hele beni tanımırsan eğer. Benim işlemediğim yer kalmayıp. Ona göre de kadrimi bil. Tamam. Sen kadrimi bilmemeye olalar. Çok sağ ol. Çingiz, senden bir şey karşı edebilirim. Elbette. Bana kendi getirebilirsen, yani ben şirin hayatı o kadar sevmirim. Yaxşı, ben gözlerim üstüne. Çok sağ ol. Otur getir. Alo. Hə. Bura bax, iki dəqiqədən bir məni zəng eləmə. Aha. Yaxşı, indi məlumatları göndərim, narahat olma. Məncə bu məlumatlar Çingizin şirkətini batırmağa artıqlaması ilə bəs eləyəcək. Sən də məni atmışdın, hə? Sən də məni atmışdın. Sən də atan kimisən. Mənə bax. Mənəm sənin anam. Mənəm sənin anam. O deyil. Başa düşürsən? Başa düşürsən? Mənəm sənin anam. Mən. Sən də mənə qalacaqsın. Nə edirsiniz? Nə buyurursan Şəhzadə xanım, gətirim sizin üçün. Su olsa pis olmaz. Dur, cəhənnəm ol. Qabları yığışıb qalıb. Əvvəl qabları yu, sonra da yeməyi pişir ginən. İndi ərin gələcək. Eləmirəm. Nə? Necə yəni eləmirəm? Eləmirəm də. Axı siz məndən nəvə gözləyirsiniz? Mən də ona hazırlaşıram. Dərman atıram, çox ayaq üstə qalma olmaz. Qaynanam. Qaynanam. Salam, mən geldim. Hoş geldin. Nuray, sen necəsin? Aycan. Sen oğlum, necəsin? Özüm pis yerim, ürəyim bulanır. Niyə? Yəqin uşağa görə atdığım dərmanlardan. Bayaq hiç belə döyürdün. Mama sağ olsun, bayaq mənə alma verdi, ürək bulantım keçmişdi. Keçər indi tezdən. Yaxşı olar, biraz da. Şeydi, acama yemək var. Bayaq nəsə pişirdim ama. Əslində sən pişirməliydin o yeməyi. Can, qurban olaram sizə, bağışlayın. Valla halım yoxdur, özümü pis hiss eləyirəm. Ürəyim bulanır. Yaxşı olar. Mama, mənim köynəyimi də ütüləyərsən də. Yox, revan, əcə çəkməsin mama, özüm ütüləyəcəm. Bir şey yox, mama ütüləyəcəm. Yox, özüm ütüləyəcəm. Dedim ki, sən kefindən eləmirsən ki, get dincə. Mama ütüləyəcək. Get, get dincə. Yaxşı səni, ifritə. Mama, mənə yemək verir.
nədir? Bacı, bax gör cavad mənim üçün nə alıb. Nə qəşəngdir. Amma gərək götürməzdin. Deyək ki... Çox bahalıdır, siz hələ sevgilisiz axı. Yəqin... Nişanlanarıq da. Həm də ki, başqa necə danışaq? Bilirsən, cavad mənim üçün darxır. Heç olmasa yazmaq bacarsan. Göstər görüm. Öyrədib, bax. Bax, burdan girirsən. Bax, bir. Bu nə telefondur belə? Heç. Bu telefon hardandı? Heç. Səndən soruşuram, bu telefon hardandı? Hardandı sizdə? Mənimdir. Ata. Sən dayan. Necə yəni mənimdir? Hədiyədir. Baha bəsdir. Ata, ad günündə bibim alıb. Hansı bibin? Şükfə bibi. Yadımdan çıxıb sənə demək. Bağışda. Deyirsən, bunu çox ərkəliyirsiniz, ha. Bizi telefon çatmırdı. Qırıldı. Qırıldı. Yox, yox, narahat olma, narahat olma. Cavadla danışa bilməyəcə. Bax, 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 işləyir. Narahat olma. Nəsimi? Narahat olma. Şəfqə xala. Hoş gəlmişsiniz. Hoş günün olsun, qızım. Necəsiz? Yaxşı. Kimdi gələn? Mənəm Nəsimi. Xoş gəlmişsən. Buyurun. Çay hazırlamışsın. Çoxdan da bizə gəlmirsən. Səndən nə əcəb? Başımız qarışıq idi, bilirsən. Eşitdim ki, uşağı işdən çıxarmısan. Şəfiqəm. Bilirsən ki, sənin xətrini nə qədər istəyirəm. Xahiş edirəm, bu söhbətlə pərdəni aradan götürmə. Uşaq artıq işə cəlib. Çaylar da gəldi. Nuş olsun. Çox sağ ol, ağıllı qızım. Çox sağ olun. Gör, kimə ağıllı deyirsən. Sən xeyirsiz övlad görməmişsən, Nəsimi. Yoxsa belə deməzdim. Mən atasının üzünə qayıdan, onu qulaq asmayan, avaralanan, iş bacarmayan övladları görmüşəm. Elə indi də görürəm. Nəsimi, ola bilər ki, övlad valideynin işini yarıtmasın,
Vaxtı vaxtında işi görməsin. Amma əsas odur ki, övladının əli kiminsə qalına bulaşmayıb. Sözlü adama oxşayırsan. Rəşid arvadını qəsdən vurub? Yox. Heç elə şey olar. Rəşidi buraxıblar. Gəlin də ayılıb. Lap yaxşı. Mən ona görə dedim ki, yəni vaxtında övladlarımızın qədrini bilək. Onların yaxşı cəhətlərini dəyərləndirək. Yəni onları kiminləsə müqayisə eləməyək. Gərək başqalarının yanında onu utandırasan ki, səhvini başa düşsün. Bir də belə qələtlər eləməsin. Öz səhvini başa düşsün. Nəsimi, hamının yanında edilən öyüd, öyüd nəsihət deyil. Mən bir böyük bacı kimi məsləhət görürəm ki, uşaqları incitməyəsən, sıxışdırmayasan onları. İnan mənə. Aradan pərdə götürülsə, Allah eləməsin. Hamının yanında sən elə cavab qaytararlar ki, çox pis olarsın. Uşağa, neynirsiniz siz? Birdən ağlamağa başladı, sakitləşdirmək istədim. Görmə oldum mən. Sakitləşdirərəm mən Laranı. Mənim balamdır. Mənim balamdır. Geldi oğlum. Gitti, igit. Gel buraya, gel atan kızağını, gel. Gel, gel. Gel, gel, gel. Bak, bak. Ha, sana ata bindireceğim, ata. Bak, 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 bak. Hoppa, hoppa, at, at, at. Seni değiller, seni değiller. Seni değiller, seni değiller. Hop, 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 hop. Ama ata binmiş, yata. Anası, görsen. Ha. İgit, ata bindir be, ata. Ha, ne oldu, hoş geldin. Ne olur? Nesi problem var? Yok. Onda niye öyle bakırsan? Ailem yadıma düştü. Ha. Belə də. Onda istəyirsən, get uşağın paltarlarını qatda. Yəni, baxıb pis olma. Hı?
ne de? Rəşid, nəsə yuxumu qarışdırmışam. Ona görə narahat elədim səni. Yaxşı ki, özün başa düşürsən ki, mane olursan. Salamatçılıqdır da. Dəyib dolaşan yoxdur ki, sizə. A, bizə kim dəyib dolaşacaq ki? Məndən nəsə gizlədirsən, hə? Nə gizlədəcəmi? Demirəm narahatam. Bağışla, danışarıq. Uşağın atasıdır. Başa düşmürəm ki, niyə narahat olur? Görəsən, nə deyirmiş bu Sibil? Sən dünyadan xəbərin yoxdur. Yox, yox. Atam nə yəyin, hə? Atam əmək istəyirsən? Gəl, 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 öyrəşmirsən, sənə ancaq atla. Yox, yox. Gələk, buna bir dənə at alaq. Qaçdıq evimiz, getdi, getdi. Hopa! Anası görürsən, biz atla çapırıq. Yadına düşəcəm. Bir gün yana. Can gözyaşın ya da bir gülüş. Çiğne tohumum, seni sesleyim. İstersen mi? İstersen mi? Seni sesleyim, istersen mi? İstersen mi? Çok sağ ol ki geldiniz. Ben uşaqları çok sevirəm. Böyle görürəm, uşaqlar da seni çok sevir. Ben uşa sana çok öyrəşdi. Həm də indi başa düşdüm ki, mən Ayşənin ana qayasına ehtiyacım var. Nadir. İndi deyəcəyim sözü səhv başa düşməsən sevinərəm. Yox, səhv başa düşmərəm. Eşidirəm. Bilirsən, mənim ərim təzə rəhmətə gedib. Dünən aramızda olan o söhbət... Sən məni başa düşürsən, mən nə demək istəyirəm. Bizi dərd yaxınlaşdırır. Amma bundan artıq yaxınlaşmağımızı istəmirəm. Bilirəm. Mən səni başa düşürəm. Amma sən də məni başa düş. Mən yoldaşımı hələ yadımdan çıxarmamışam. Hər gecə sən qatın. Ölüm kimi gəl ömrümə, ey qatın. Heç məndə. Bura təkcə bir şey üçün gəlmişəm. O da dost kimi dəstək olmağa. Gidiyor. Gidi.
iki vitamindi. Bunun senin problemine ne dəxli var? Sen kim anladıksan? Vitamin olduğunu ben de görürüm. Deyəsən dünyada xəbəriniz yoxdur. Bu vitamin bədəni möhkəmləndirmək üçündür. Müalicəmə görə də dərmanlarımı mən qəbul edirəm, narahat olmayın. Nə qəbul eləsən də, bura xeyir olmayacaq. O boş-boşunla bayaqlarım əyinə oyun oynayırdın. Mən pis oynadım. Get dərmanlarımı gətir, baxım görüm nə içirsən. Niyə? Həkim zatsız? Sənin başqa fırıldağın var. Nuray, nə olur, niyə ağlayırsan? Ağlamıram, özümü pis hissəyirəm. Mama, Nuray niyə ağlayır? Mən nə bilim, ay oğlum, durduğu yerdə ağlayır. Nə bilim, dəlidir, nədir? Nevrozum tutub, sakitləşmək istəyirəm. Mama, niyə incidirsən qızı? Onsuz da o bütün günü dərman içir, bütün günü stresdədir. Sən də üstəlik üstünə yeyirsən. Revan, mən ona heç nə deməmişəm axı. Mama, bu dəlidir, öz-özünə ağlayır. Bəs sən bunu ağlanda bilmirdin ki, dəlidir, belə olacaq. Mama, Nuraya bir də dəli demə. Onsuz da bütün gün dərman içir, bütün gün stresdədir. Sən mənim üstümə qışqırma! Mən sənin üstümə qışqırmıram, mən haqsızlığım üstünə qışqırıram. Sən ona zəhlə gedir deyən öldürməlisən onu. Nə və istəyirsən, döz biraz. Reklam sahəsinə xüsusi diqqət yetirməyin, çünki şirkətin gələcəyi bundan çox asılıdır. Biz bu sahədə sizə inanırıq, güvənirik. Nəysə bir təklifiniz filan... Bu kimdir? İclasa belə icazəsiz girir. Qonşusuyam. Mən onun qonşusuyam. Nadir müəllimə. Şəfqə xala. Şəfqə xala. Şəfqə xala, nəsə problem var? Sən elə problem olanda axtarmaq lazımdır. Yox, dedim birdən nəsə olar. Nadirin elədiyindən sonra daha nə olmalıdır ki? Axı, mən sənə iş tapışırmışdım. Bir şey öyrəndin o ailə barədə. Oğlum, mən səndən bir ana kimi xahiş edirəm. Məndən heç nəyi gizlətmə. Nadir müəllim ölən adamın yoldaşını tapıb, ona əlindən gələn köməkliyi eləyir. Yaxşısan. Sən oturduğundan sonra gələ sənə kim olum da? Ay, balam, mənə oxşamaq hər oğlanın işi deyil. Ona görə yanımda sən də. Of, yaxşı. Biraz ciddi olaq. İş yerindəyik. Çingiz müəllim, məni niyə bura çağırmısınız? İstəyirsən, başqa qız çağırım. Canına bezmirsən, ha, deyəsən sən. Yaxşı, yaxşı. Öldürmə məni. Əgər belə qısqarsansı, bütün günü yanımda ol. İşim gücüm yoxdur məni. İstəyirəm, işin də gücündə mən olum.
Necəyəm? Deyirəm, bu işlərdən başın sıxır da, ha? Gəl mənə işlə. Nə deyirsən? Rəvan yaxşı deyək, anası ilandı. Yalansız səni əf ilan vursun. Bu ifritəyə görə hər şeyi Rəvandan da gizlətmişəm. Yo, uyğun vaxt olsun deyəcəm ona hər şeyi. Yox, ay qız, boşatdırmaq istəyir biz anası. Müalicəsi yoxdur. Ana ola bilməyəcəm mən. Deyirəm ki, yığışdırın jurnaldan o məqaləmi. Mənə bilə məşhurluq lazım deyil. Yazırsınızsa, mənim yeməklərimdən yazın. Tomris! Tomris! Hayır. Məşhur olmuşsan. İlkin, mənə belə məşhurluq lazım deyil. Mənim işim yeməklərimdən müştəriləri sevindirməkdir. Bəs mən də elə onu deyirəm də. Nə? Necə nə? Hamı sənin deqüstatora pişirdiyin yeməklərdən istəyir. Nə danışırsan? Bunu böyük qadın ədəyil ki? Görürəm, yaman sevinirsiniz. Amma mənim sizə bir dənə pis xəbərim var. Nə olub yenə? Nə olacaq? Sən bu deqüstatla şərh yazmamsan, o da götürüb səndən şikayət eləyib. Layiq olam, cavabını alıb. İndi bildim, sən cavabını vermişsən. Müdür də deyir ki, Tomris ya o yazdığı şərhə görə deqüstatına üzr istəyəcək, ya da ki, işdən çıxacaq. Eşidirsən məni? Hı? Mənəm sənin anam. Mən. O sənin anan deyil. Başa düşdün. O heç vaxtı sənin anan olmayacaq. Mənəm. Mənəm sənin anan. Mən.